Neçə müddət artıq bu proseslər müşahidə edilir? Məsələn, bir neçə həftə bundan qabaq sülh məramlıların müşahidə eləmədiyi bir avtomobil hərəkət edirdi ermənilərə məxsus. Orada bir insident yaşanmışdı. Hər iki tərəfdən həlak olan var idi, yaralı var idi. Ondan sonraki mərhələdə fikir verirsinizsə, sülh məramlılar davamlı olaraq erməniləri, separatçıları müşahidə eləməyə başladılar. Və Azərbaycan tərəfi də hər dəfə vurgulayır ki, sərhəd keçid məntəqələrinin qurulması labüddür. Prosesləri biraz dərindən təhlil etsək, ortaya hansı faktlar çıxır? Bəli, sizin də qeyd etdiyiniz kimi Ermənistanın və ona məxsus qeyri-qanuni silahlı qruplaşmaların son dönəmlər Azərbaycana qarşı təxribat yönümlü fəaliyyətləri daha intensiv xarakter daşımaqdadır. İstər Azərbaycan-Ermənistan sərhəddində, istər deməli Qarabağın Rus sülh məramları müvəqqəti nəzarət altında olan ərazilərdə deməli qeyri-qanuni erməni qruplaşmalarının fəaliyyəti və o cümlədən deməli Laçın yolunu alternativ Xankəndi, Xəlfəli, Tursu yolu ilə ermənilərə məxsus texnikanın və silahların deməli Xankəndiyə daşınması sözsüz ki, Ermənistanın əslində sülh gündəliyindən uzaq olduğunun və onun əslində sülhdə maraqlı olmadığının və əksinə eskalasiyada maraqlı olmağının olduğunun göstəricisidir. Siyasət elmində biz buna Fukidit tələsi deyirik. Yəni ki, bir dövlət qonşuluqdakı dövlətin güclənməsinə qısqanaraq ona qarşı agresiv siyasət yürütməyəcək dedir ki, bu da bu siyasətdə həmin dövlətin özünün tələyə düşməsi nəticələnə bilər. Çünki Ermənistan 2-ci Qarabağ müharibəsindən düşünürəm ki, dərs çıxarılmalıdır və nəzərə almalıdır ki, Azərbaycanın dəmir yumruğu daimi cavab tədbirləri görməyə hazırdır. Ondan əlavə, onu da qeyd etmək lazımdır ki, bu, deməli, ermənilərin qeyri-qanuni şəkildə Qarabağdakı Rus sülh məramlarının müvəqqəti nəzarətindəki ərazilərə yerləşdirilməsi nəyi bir növ vacib və aktual edir? Birincisi, üçtərəfli bəyanatın 4-cü maddəsinin reallaşdırılmasını, yəni ki, həmin maddədə deməli qeyri-qanuni erməni qruplaşmalarının deməli çıxarılması nəzərdə tutulmuşdu ki, bu maddə hələ də reallaşmayıb. İkincisi də ki, Laçın yolunun Azərbaycan-Ermənistan sərhədindəki son deməli hissəsində nəzarət buraxılış məntəqəsinin Azərbaycana məxsus nəzarət buraxılış məntəqəsinin qurulması ki, məhz belə bir məntəqə qurularsa, sözsüz ki, Azərbaycan o zaman artıq deməli Xankəndiyə deməli Xankəndi olan təchizata tam şəkildə nəzarət edə biləcək. Amma görən odur ki, nə Ermənistan tərəfi, nə də Rusiya tərəfi bununla bağlı adekvat addımlar atmırlar. Ermənistan tərəfi əksinə Azərbaycanı deməli dırnaqarası blokada yaratmaqda ittiham edir. Halbuki Azərbaycan bu addımlar bir daha Azərbaycanın deməli ekofəallarının oradakı etirazlarının əsaslı olduğunu göstərmiş oldu. Çünki həmin yoldan deməli ermənilər Qarabağın deməli minalaşdırılması, eyni zamanda da qeyri-qanuni silahların daşınması üçün istifadə edirdilər. Amma bununla belə biz görürük ki, Ermənistan tərəfi Azərbaycana qarşı qara PR kampaniyası həyata keçirməyə davam edir. Moskvada ən son Ararat Mirzayanla Lavrovun görüşündə bir daha Azərbaycanı dırnaqarası blokadada günahlandırdı. Eyni zamanda hətta gülməlisi odur ki, Azərbaycanı o işğalda, deməli, etnik təmizləmə və s. kimi siyasətdə günahlandırdı ki, Ermənistanın özü biz bilirik ki, illər ərzində, 30 il ərzində Azərbaycana qarşı işğalçı siyasət yürütmüş, Azərbaycana qarşı etnik təmizləmə siyasət yürütmüş, amma bununla belə bizi bu kimi məsələdə günahlandırması sözsüz ki, günücdür. Amma mən düşünürəm ki, burada əsas, deməli, təqsirkar, müqəssir kimi yalnız Ermənistan tərəfini deyil, biz Rusiyanı da nəzərdən yetirməliyik. Çünki üçtərəfli bəyanatın tərəflərindən biri də məhz Rusiya olmuşdu və sözsüz ki, oradakı maddələrin yerinə yetirilməsinə və ələxsus nəzərə alsaq ki, həmin ərazidə müvəqqəti olaraq Rus sülh məramları yerləşmişlər və bu maddənin yerinə yetirilməsinə həm də məsuliyyət Rusiya tərəfinin üzərinə düşür. Amma Rusiya nəinki bu maddənin yerinə yetirilməsi yönündə bir addımlar atmır, əksinə biz görürük ki, Xankəndi, Xəlfəli, Tursu yolunda, yəni alternativ yolundan erməni texnikasının, silahların deməli keçirilməsinə bir növ müşahidə edir.
Xatırlayırsınızsa bir neçə həftə öncə həmin ərazidə bir insident də qeydə alınmışdı. Bəli. Yəni insidentlər sözsüz ki bir eskalasiya gətirib çıxara bilər, növbəti eskalasiya gətirib çıxara bilər və bu insident erməni təxribatının növbəti erməni təxribatı nəticəsində qeydə alındı və hər iki tərəfdən yəni itkilər oldu. Amma ondan sonra biz görürük ki erməni silahları deməli qeyri-qanuni erməni silahlı qruplaşmaları həmin yoldan artıq Rusiya sülh məramları müşahidə ilə keçməyə başladılar. Yəni burada sözsüz ki Rusiya tərəfinin də məsuliyyəti böyükdür və o bu məsuliyyəti dərk edərək deməli adekvat addımlar atmalıdır. Digər tərəfdən maraqlısıdır ki Ermənistan rəhbərliyi Paşinyan bir tərəfdən sülhdən danışır. Yəni sülh gündəliyini ortalığa atır. Hətta ən son bir neçə gün öncəyə dünən Twitter hesabında belə bir tweet yazdı ki, Azərbaycanla Ermənistan arasında sülh əvvəl-axır yəni baş verəcək, sülh sazişi imzalanacaq və bu saziş bölgədəki sabitliyə böyük bir töhfə verəcək və s. Hətta Xaricdar Naziri Ermənistan Arad Mirzayan da bəyan etdi ki, biz deməli Azərbaycanın sülh sazişinə olan təkliflərimizi yaxın zamanda Azərbaycana göndərəcək. Yəni bir tərəfdən sülh ritorikasından danışır, amma digər tərəfdən də bu kimi təxribat yönümlü fəaliyyətlər həyata keçirir.